Füzulidə ölümlə nəticələnən yol qəzası baş verib. Daxili İşlər Nazirliyinin APA-ya verilən məlumata görə, aprelin 24-də saat 22 radələrində Füzuli rayonunun Böyük Bəhməli kəndi ərazisində Elşad Kamilzadə idarə etdiyi Hyundai markalı avtomobili qarşıda gedən Cəfərovun idarə etdiyi MAZ markalı avtomobilə vurub. Nəticədə Elşad Kamilzadə hadisə yerində ölüb, sərnişini isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Füzuli rayon polis şöbəsində araşdırma aparılır. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.